Navimax, sevdikleriniz daim yanınızda. Öğrenin olmaktı sen. Hakim. Hakim. Senden güzel hakim olar, Adalet. Güzel hakim olar. Adalet, bax sən mənə məktəbimizin görüşündə demişdin ki, mən həkim olmaq istəyirəm. Mən də səni gətirdim, sağ olsun Nurida xanım. Gətirdim səni Qafqazın ən böyük xəstəxanasına. Bu şəraiti onlar sənə üçün yaratdılar. İndi sənə göstərəcəklər ki, həkim olmaq istəyirsənsə, həkim olanda inşallah harada işləyəcəksən, xəstələrə necə kömək edəcəksən. Mən belə deyək də, gələcək iş yerindən səni tanışdırdım. Burdan xoşum gəldi burada. İşləmək istəyirsən burada həkim kimi. Öz salonda, bax iş yerində düzəldi. Ədalət, indi Araz müəllimin dediyi kimi biz gedirik səni yeni klinika ilə tanış eləməyə, gəzdirməyə. Başlayırıq hardan? Təcili yardımdan. Təcili yardım çağırırlar heç evə sizə. Qorxursan, çağırmırlar, çağırır, amma qorxmursan. İndi gedəyə görə burada özün həkim ol. Yaxşı, getdik. Mənə Ədalət, bu maşını gördün, eləmi? Bu təcili yardım maşını bilirsən nə üçündür? Nə üçündür? Ağır xəstələr, hansılar ki özləri xəstəxanaya gələ bilmir, onları xəstəxanaya gətirmək üçündür. Ədalət doktor, gəldik tez, burada müdaxilə eləməlisən sən xəstənə. İşıqlara bax. Qatını belə qatı aparatına daxil olacaq xəstəmiz. Siz də burada baxıb görəcəksiniz. Baxın, orada yazılıb hər şey. Böyüyəndə həkim olacaqsan? Harada oxuyacaqsan? Azərbaycanda yoxsa xaricdə? Ha? Burada olacaqsan. Bizdə oxuyacaqsan. Burada işləmək istəyirsən mi gələcəkdə bu xəstəxanada? Xoşuna gəldi mi xəstəxana? Niyə həkim olmaq istəyirsən? İnsanlara kömək eləmək istəyirsən. Hə, bax, bax. Retor, geleceğe seyahat.